Azərbaycana əsir düşməkdən qorxmuram. Bunu Moskovski Komsomolis qəzetinə müsahibəsində Qarabağdakı separatçıların keçmiş lideri Bako Saakyan deyib. Saakyan tez-tez Xankəndiyə getdiyini bildirib. Stat. Mən Xankəndidə 2 gün əvvəl olmuşam. Lazarev klubunun iclasında iştirak etmişəm. Rusiya sülhməramlı missiyası öz öhdəliklərini effektiv icra edir. Statın sonu. Qeyd edək ki, Lazarev klubu Rusiya və Ermənistan ictimai xadimlərindən təşkil edilib. Klubun iclasının Azərbaycanın Rus sülhməramlılarının müvəqqəti məsuliyyət zonası sayılan Xankəndidə keçirilməsi ilə bağlı hələlik rəsmi açıqlama yoxdur.